Bu gecə səhərə yaxın Keşilə qəsəbəsi ərazisində yük qatarı ilə minik maşını toqquşub. Nəticədə ərazidən keçən qaz borusu zədələnib. Partlayış təhlükəsi olduğundan qəsəbə sakinləri səhəri diri göz açıblar. Avtomobilin qatarla toqquşması Nizami rayonu Keşilə qəsəbəsi Şanxay adlanan ərazidə Pəhlivan Fərzəliyev küçəsində qorunmayan keçiddə baş verib. Nəticədə qatar maşını bir neçə 100 metr sürüyüb. Hadisə zamanı bir neçə evin həyəti, o cümlədən qaz borusu sıradan çıxıb. Nəticədə insanlar vahiməyə düşərək çölə çıxıblar. Gecə səhərə kimi şaqqaşaq vaqonlar işləyir, aşağı yuxarı. İrəv olsun, bir günlərin maşını sürüyüb, gətirib töküb bizim qapımızın ağzına. Sabahlarım reisdən çıxdı, girdi evin içinə. Özdəki neft aparır, benzin aparır, bu olmaz, çox təhlükəlidir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Nadir Əzməmmədov isə insanların hər hansı məsuliyyətsizliyi olmayacağı təqdirdə belə qəzaların baş verməyəcəyini deyir. Elə ötən gecəki qəzanın səbəbi də minik maşınının sürücüsünün diqqətsizliyi olub. Qatar keçib, qatarın axırıncı vaqonlarına maşın özünü çırpıb və onu sürüyərək aparıb. Burada qaz xətti körünüb, insanlara zərər dəyib. Yəni, orada bir hadisə zamanı yanğın baş versiydi, yəqin ki, o hadisənin qarşısında heç kim dayana bilməzdi. Xoşbəxtlikdən bu baş verməyib, amma hadisə nəticəsində qaz boruları sıradan çıxıb. Buna görə də aidiyyatı qurumların nümayəndələri fəsadları aradan qaldırmaq üçün səhər saatlarından hadisə yerinə gəliblər. 200 metr məsafədə qaz xətti əyilib, sızması yox idi, amma əyilib qatlanmışdı çox yerlərdən, dayaqlar yerindən hamısı çıxmışdı. Operativ sürətdə başlamışıq işə və müəyyən işlər görülübdür, gördüyümüz kimi, işlər də gedir. Gün ərzində təmir işləri başa çatdırılacaq və əraziyə qazın verilişi bərpa olunacaq. Bu faktla bağlı araşdırma aparılır. Onu da deyək ki, Keşilə qəsəbəsində Şanxay adlanan ərazidə yüzlərlə ev dəmir yolunun çox yaxınlığında yerləşir. Bu evlərin əksəriyyəti qanunsuz tikilib və bu tip hadisələr vaxtaşırı müşahidə edilir.